Pekin-Bakı 8 saatlıq uçuşda Azalın verdiyi yeməkləri paylaşım sizlərlə. Tərəvəzli düyü və balığı idi. Püre yanında tərəvəzlər toyuqlu idi. Düyünü və balığı düzün desəm sevmədik. Uşaqlar da yemədi. Amma bu pürenin dadı o qədər ləzzətli idi. İçərisində zeytundan tutmuş kabaka qədər hər bir şey verilirdi və hər biri püreye çox gözəl yaraşırdı. Parda pişirilmişdi. Yəni dadını hər birimiz çox bəyəndik. Belə xiyar turşusu, hindi və Holland pendiri də verirdilər və salatı da paylaşım. İç salat tərəvəzləri idi, amma bu ağ nə idisə dən məhsuludur, səhv eləmirəmsə. Nə olduğunu anlamadım. Zeytun yağında hazırlanmışdı, amma dadı çox ləzzətli idi. Salatlarını da bəyəndik. Şirniyyatlardan tiramisu verildi. Onun da dadı hədsiz ləzzətli idi və enişə yaxın balıqlı və Holland pendirli sendviçdə servis edildim. Biz Holland pendiri ilə olanı seçdik. Onun da dadı yaxşı idi. 8 saatlıq uçuşumuz bizim peşəkar pilotlarımızın sayəsində çox rahat keçdi. Necə eniş etdiyimizi heç bilmədik. Buradan Azal kollektivinə təşəkkür edirəm.